Möhtəşəm evlərlə təqdimatdayam yenə, özdə necə kreditlə. Bu səfər bina evi deyil, həyət evini kreditləşdiririk. Dəyərli izləyicim, gözəl izləyicim, əlində 70 mindən başlayan ilkin ödənişlərin varsa və həyət evi, geniş həyət evi istəyirsənsə, 5 otaq, 4 otaq, nə edirsən, yığırsan Xan Əmlakın qrupunu ki, o evlərimizi göstərin, gəlim alım. İnanın ki, yola yaxındır, ideal bir yerləşmə yeri var. Hər mərtəbəsi monolit betondur. Monoliti də pompa ilə tökülübdür. Bina evi necə tikilirsə, hansı keyfiyyətdə tikilirsə, eyni o keyfiyyətdə də bu ev tikilibdir. Hətta onu deyim ki, mansar belə monolitdir. Təsəvvür eləyin də, yəni çornopol əvəzinə monoliti qoyulubdur. Yüksək keyfiyyətli evdir. Nəqdi qiyməti 130 min manatdır. Sənəd çıxarışdır. İlkin ödəniş 70 mindən başlayaraq ödənişlər üstünlükləri nədir? Səbirli olun, izləyin deyirəm. İlkin ödəniş 70 mindən başlayır. Əlavə olaraq evin sənədi çıxarışdır. Heç bir faiz gəlmir. Bank gecikmələrinə baxmırıq. Tək şəxsiyyət vəsiqəsi ilə veririk və evin ödənişini ödəməyəndə pulunuz batmır. Necə deyərlər? Müsəlmançılıq eləyirik, siz də ev sahibi olursunuz. Sizin dualarınız mənim üçün milyonlara dəyər. Mən də çalışdığım qədər gözəl bir təklifləri çıxardıram. Hə, deyərsən ki, mən buranı nəqd almaq istəyirəm, 130-dan aşağı ver, onda da deyərəm gözüm üstə. Təbii ki, biz sizə görə çalışırıq. Bizim missiyamız doğru düzgün işləmək və müştərilərimizi razı salmaqdır. Hər birinizin yolunu gözləyirəm. Əziz izləyicilərim, Xan Əmlakla qalın, nömrə 1 əmlakdır.